Salam əziz, dəyərli izləyicilər. Bu gün sizə Tərəzi bürcünün təqdim edirəm. Bax, Tərəzi bürcündə olanlar. Bu həftə yeni başlanğıclar, hüquqi məsələlər, ortaqlıq məsələləri ola bilər, köçmə ola bilər. Elə bir bax bir yeni başlanğıc getmək istəyəcəksiniz, keçmişdən anidən birləri qarşınıza çıxa bilər. Ona görə də onunla dəqiq söhbət edəcəksiniz. Gəl gəlirsən, gəl gəlmirsən, artıq yəni get. Yəni mənim həyatımı ə, həyatımla oynama. Sizi çox yıxılmağa yıxılmağınıza çalışan insanlar olmuş. Yəni enib qalxmısınız, heç kəsə bildirməmisiniz. Yəni ə, öz sıxıntılarınızı belə heç kimə bildirmək istəməmisiniz. Bax 2-3 nəfər elə bir bax 2-3 nəfər sizin elə bir ki, hər işinizlə maraqlanan, hər işinizə qarışan, yəni sizə ilişmək istəyənlərdir. Yəni sizi sevməyən bir insanlardır. Artıq özünüzə baxacaqsınız. Həm üçün qaçmısınız, həm üçün fədakarlıq etmirsiz. Artıq o qədər yorulmusunuz. Anca özüm özümçün yaşayacağam deyirsiniz. Amma yenə də özünüz üçün yaşamayacaqsınız. Yenə də fədakarlıqlarınızı edəcəksiz. Üç yolunuz var. Bax siz dik durunuğunuzla, düz danışdığınıza bəzən ətrafınızdakı insanlar, yaxınlarınız sizi anlamırlar. Düzdür, sizə qarşı əllərini açanlar var, qollarını açanlar var. Yəni sizi sevən insanlar da var. Artıq öz xoşbaxtlığınızı belə heç nəy, artıq heç kimə bildirməyəcəksiniz, göstərməyəcəksiniz. Biraz səbirsizlik var sizdə. Səbirsizlik biraz geri qoyun, əzizlərim. Uğur qapıları açılacaq sizə qarşı. Biraz duyğusal olacaqsınız. Getdiyiniz yerdə qiymət veriləcəksiniz. Yəni həyatınıza birləri gələ bilər. Bir dəyişiklik, bir görüş ola biləcək. Çox çalışacaqsınız bu həftədə. Hərəkətdə aktiv olacaqsınız. dua­ların gücünə inanırsınız çox. Dedi qodlara fikir verməyəcəksiniz. Elə bir özünüzü, ailənizi belə qoruma altına alırsınız. Diqqət çəkəcəksiniz. Ha, bax, toymu, nişanma gedəcəksiniz. Orda diqqət çəkə biləcəksiniz. Oturuşuna, duruşuna, qaxmağına, danışığına belə nəzər edənlər var, fikir verənlər var. E, hara gedirsinizsə, o dəqiqədə tez nəzər sizi tutur əzizlərim. Birlərinin maskası düşəcəy üzündən gözləmirdiz o insanları insandan elə bir yəni o insanın belə bir xarakterdə belə bir necə deyərlər sizə qarşı düz olmadığına baxaraq təəccüblənəcəksiniz o insana. Birləri də ələ almaq istəyir sizə elə bir bunun fərqində olacaqsınız. İçindəklər çox elə bir insan dərdir olar, çox ürək şişəri. İçinizdə çox içindəklərinizlə çox yaşayırsınız, heç kimə bölüşmürsünüz. Amma məntiqli qərarlar alacaqsınız tanımadığınız birləri <coughs> sizə aşiq ola bilər. Yəni necə aşiqdirsə də, yəni öz ürəyini açıba bilmir, amma onun iki kəlməsindən ə, yəni anlaya bilirsiz, diqqətinizi çəkir. Platonik bir sevgidir bu, əzizlərim. Yəni bu sevgi axıra kimi getməyən bir sevgi də ola bilər. <coughs> İş yerində də dəyişiklikləriniz ola biləcək. Aynən onda telefon zəngi sevinəcəksiniz elə bir sevdiğiniz insanla və ya həyat yoldaşındanla bərabər işlər görəcəksiniz. Bax, sizin elə bir zəyif gedən rozunuzu <coughs> yəni bax zəyif gedən bir rozumuz rozumuzu yollarını açmaq üçün hərəkətli olacaqsınız. E, yeni bir həyata başlamaq istəyəcəksiniz. Tamamilə kökündən həyatınızı dəyişdirmək istəyən birləri var. Evnə axtarırsınız, evm istəyirsiniz. <coughs> həyat ev axtarırsınız elə bir Vaxt etdikən qapları üzünə, üzünüzə bağlamış insanlar indi artıq açmışlar üzünüzə o qaplarınıızı. Ona görə elə bir ki, vaxt etdikən ən çətin vəziyyətə düşdüyünüz, sıxıntı vəziyyətə düşdüyünüzdən heç kimin xəbəri olmurdu, amma indi sizə baxırsız bu həyatın keçişatına, həmin insanlara sizin, yəni onların arxasınca gülməyiniz gəlir ki, mən həmin insanam, mən dəyişməmişəm. Mənim ola bilər maddiyyətim dəyişib. Sevinciniz olacaq. Bir şirinlik paylaşırsınız, elə bir işiniz düzəlirmi. Sevenləriniz, yenə vurğulayıram, çox dəəzizlərim. Hər yerdə qapı var, sizin üzünüzdə açıq qapılar var. Çox pozitiv insansınız. Kənara da, qarşı tərəfə də pozitivliyinizi verdiyinizə görə sizdən elə bir ki uzaqlaşmırlar. Hətta deyərdim ki, bax birləriniz məsələn dükana gedirsiniz, al-ver eləmək istəyirsiniz. Siz dükana girən kimi arxasınca nə qədər müştərilər olur. Yəni bu nə demək idi? Ayağınız yüngüldür, nəfsiniz yəni təmizdir. Çox təmiz qəbli insansınız. Sevgi, həyatınız, ailə həyatınız 15-20 günə hər şey düzənə düşəcək. İmkansızlıq ortadan qalxır bəzilərinizdə. Telefon zəngləriniz çoxalacaq. Bax, ailə arasında biraz çəkişmə, incikliyi varsa da övlad aranızı barışdıra bilər. Aranızda bax ailə içində sevdiyiniz insanla da aranızda məsafələr var elə bir heçnədən aranızda incikliyi yoxdur. Bax, irəli gedərək şanslı olacaqsınız. Əngəlləri ə ortadan qaldıracaqsınız. Qırğınlıqlarınız var, qırılmışsınız, elə bir küskünlükləriniz var. Bax, qarşı, qarşı tərəf siz yıxılanda və ya zəifləyəndə və ya gücün gücsüzlüyü olanda, yəni işiniz irəli getməyəndə sizin hər işinizə sevinən birləridir. Bunu da siz bəlkə də fərqlidirsiniz kimdir. Amma yenə üzünə vurmursunuz. Bəzi insanlardan uzaqlaşaraq tamamilə rahatlaşacaqsınız elə bir Ayın 12-sinə, 13-ünə biraz diqqət, biraz diqqət edin, diqqətli olun. Çalışın təhlükəli yerlərdə, şübhəli yerlərdən uzaq olun. Vəbaisələr ola bilər, sıxıntılar ola bilər. Bəzi sıxıntılara girməyin, çalışın əzizlərim. Bax özünüzə baxaraq, saçınıza, öz gözəlliyinizə, dəyişiminizə baxacaqsınız, alış-veriş olacaq. Elə bir həyatında çox haqsızlığa uğradınız, bəziləriniz bəlkə də işdən də çıxarıldınız kimləri sevgi, sevgidən olduz, kimləriniz aldadıldınız, görməzdən gəldiniz. Bəzi haqsızlıqlara fikir vermədiniz. Bu həftə çox yəni güstüyün insanla barışma, barışa bilərsiniz. İnanılmaz gözəl bir günün ola bilər. Bir, bir, birilər sizdən uzaq olduğuna, gah küsüb, gah barışdığına artıq fikir verməyəcəksiniz. Dəyər verənə dəyər verəcəksiniz, dəyər verməyənə dəyər verməyəcəksiniz. Siz çox yoruldunuz. Çoxuna yardımınız deyildi. Elə başqalarının neqativi, dərdi, sıxıntısı sizə danışdıqca elə bir ki, siz onlardan çəkirsiz, sizə təsir edir. Çox hissiyatsızsınız. Birləri sizi günahlandıra bilər. Hər işdə, hər şeydə sizi günahlandırır. Sizi ailə içindən, həyat yoldaşınızda ola bilər, qaynana da ola bilər. Ailə, həyat yoldaşının ailəsi tərəfində ola bilər. İki nəfərin arasında durmaqdan yoruldunuz, yəni iki nəfəri rahat barışdırmaqdan belə yoruldunuz. Rahatlıq, huzurlu olmaq istəyirsiniz. Bəzən gələcək sizə bilmədiyiniz bəzi şeylər var, sizdən saxlanan şeylər var, üzə çıxa biləcək. Bəzilərinin sevgi dəftərini, sevdi kitabını bağladım deyirsiniz. Kifsiz ola bilərsiniz. Elə bir bax biri başqası sevinəndə siz də sevinirsiniz. Biri üzgün olanda siz də üzülürsünüz. Yəni tək-tək insanlar sizə kimi ola bilər. Yəni hamının dərdinə öz dərdinizi bilib yanırsınız. Pis günlər keçittiniz elə bir bəziləriniz. Bax əlinizdə olan bəzi şeyləri, bəzi maddi vəsaitinizi də ola bilər itirdiyinizi itirdiniz, amma yenidən qazanacaqsınız. Həyatda yəni itirdikləriniz, Allah o dünyalarını versin, itirdikləriniz, gözyaşlarınız oldu. Çox əziyyət çəkdiniz. Yəni onda onda bilmədiyin günlər var, keçmişdə onda bilmədikləriniz var. Hərdən yaddan tamamilə çıxartmaq istəyirsiniz. Amma hərdən tək oturaraq beyninizə gələrək hamısını kinolent kimi gözünüzün qabağından keçirirsiniz, əzizlərim. Əminliklə dəqiq qərarlar verə biləcəksiniz bu həftə. İki nəfər elə bir sizə tərəf gəlir ə işinizlə əlaqəli sıxıntılarınız ola bilər. İki dileyiniz var. Yatırımlarınızı etmək istəyəcəksiniz. Çalışın ki bu həftə yatırımlarınızı etməyin əzizlərim. Yenə məsləhətdir ki təzə ildən etsəniz çox yaxşıdır amma yenə də məsləhət özünüzün də əzizlərim. Güvəndiyiniz insanlar sizə çox yəni əziyyət verdilər vaxtı ikən Bəzi gecikmələr yaşaya bilərsiniz bu həftə. Bəlkə də maddi vəsait gözləyirsiniz və bəlkə də bir xəbər gözləyirsiniz işlə əlaqəli. Yəni biraz gecikmələriniz ola biləcək, zamana buraxın. Önemli dəvətlərə gedəcəksiniz, söz sahibi olacaqsınız elə bir. Hətta ə, tanış olduğunuz ə, insanlardan bir məsləhət, bir tövsiyə ala biləcəksiniz. Öz sənətinizlə əlaqəli fərqli kütlələrə çata bilərsiniz. Yəni sizin işinizi də itirmək üçün bəzi insanlar sizin üçün çox çalışıb. Yəni ki, yəni çıxasınız, öz başınıza işdən çıxasınız, gedəsiz. Amma həmin insanları bilərək onlara gözəl dərs verəcəksiniz elə bir. Duyğusal biraz duyğusal ola bilərsiniz bu həftə. Bəzi məsələlərə kontrollu olacaqsınız, diqqətli. Bu həftə çalışın diqqətli olun bəzi xəstəliklərə qarşı da əzizlərim, bax infeksiyalı xəstəliklərə, infeksiyalı xəstəliklərə də qarşı diqqət edin. Hərdən elə bir tək qalırsınız, özünüz özünüzü içinizdə həbs edirsiniz. Necə təkliyə qoyursunuz. Yəni heç kimdən artıq ünsiyyət eləmk istəmirsiniz. Hərdən birdən o içinizdə olur əzizlərim. Nə insanların haqqını yedizdirmirsiniz, yed üzr istəyirəm. Nə də insanların haqqını heç kimə yedizdirməsiz. Yəni heç kimə yedirməsiz hərdən özünüzü belə görməzdən gəlirsiniz. 1 aydan çox bəzilərinin sıxıntılar yaşadığınısız elə bir. Amma 7-si, 8-i, 9-u gözləmədiyiniz e, olmayan işləriniz ola bilər. Möcüzə qapılar açıla bilər sizə. Üç xəbər ola biləcək. Həyatınıza m hərfli birləri girə bilər və ya adınızda m hərfi varsa yorulmusunuz, yollarınızda açıqlıqlar ola biləcək. Qardaşla aranızda qırğınlıq, küskünlüklər varsa bunlar hamısı düzələcək, keçib gedəcək. Biraz yaxınlarınızın, qohumlarınızın cavabdehliyi var üzərinizdə. Elə bir ilahi güc gələcək sizə, elə bir ilahi, doğrudan da ilahi tərəfdən qorunursunuz. Etdiyiniz elə bir bütün yaxşılıqlar sizin qarşınıza çıxacaq elə bir. Həyat yoldaşının ailəsi, qohumları tərəfindən qısqanılırsınız, sözünüz çox danışılır. Necə deyə, öz sözünüzü çölə çıxartmırsınız, amma ürəyiniz o qədər təmizdir ki, bir az biri tam yaxınlığı iləsə sizlə, tam ürəyin açsaq hər şeyi açıb söyləyirsiniz, danışırsınız, amma bu da sizi çətinliyə salır. Amma tez nəzər tutur sizi. Adi biri, birilər idisə, ay nə yaxşı, sənin işin gedir. İnanın ki, bəlkə də 1 ay, 2 ay sizin işləriniz dura bilər, qarışa bilər. Ona görə çalışın ki, planlarınızı, ürəyinizi, üreynizdə olan bütün arzularınızı Bu Leylalarınıza heç kimə açıb söyləməyin arzularım. Bax burada bir sevdiyiniz bir insan var. Yəni sevdiyiniz birləridir elə bir ə, arada küsürsüz, barışırsız incikliiklər olur. Səbrirli olun, mübahisələrdən uzaq olun. İş yerində də iş yerinizi dəyişməyə tələsməyin. Əgər işiniz yoxdusa, inşallah ki bir şad xəbər olacaq sizlər üçün. Çalışın biraz səbirli olun əzizlər. Diqqətinizə görə var olun, sağ olun. Dəstəklərinizə görə də çox sağ olun. Var olun əzizlər.